Salam dostlar. Dostlar, bugün sizinle birlikte biz ədəd oxu hazırlayacağıq. Ədəd oxu nə üçün lazımdır dostlar? Bax Nazlı, biz nümunə mən axşam Nazlı üçün nümunə olaraq birini hazırladım. Ədəd oxu bizə riyaziyyat fənnində lazım olur. Hesabı mərməli üçün. Buna görə də biz ədəd oxu hazırlayacağıq. Düzdür, Nazlı hesablamada yaxşıdır kifayət qədər. Amma yenə də bizə ədəd oxu lazımdır. İndi başlayaq hazırlamağa. Əvvəlcə biz belə bir eyni ölçüdə 2 dənə hazırlayırıq ədəd oxunu. Eyni ölçüdə bunu maqazində də almaq olur dostlar, bunu da deyim ki, amma biz özümüz hazırlamağa qərar aldıq. Fikirləşdik ki, özümüz hazırlasaq daha yaxşı olar. Əvvəlcə eyni ölçüdə 2 dənə belə bir silindir formasında kağız kəsirik. Sonra kəsdiyimiz kağızları üzərinə, baxın dostlar, bu şəkildə 2 ədəd xəkkiş ölçüsündə xəkkişi qoyuruq. Xəkkişin hansı təxminən bu şəkildə bir xəkkişin ölçüsündə, baxın, belə qoyuruq. Baxın dostlar, cızlayırıq, arasına da ədəd oxu yazırıq, sonra başlayırıq rəqəmləri yerləşdirməyə. İndi mən hazırlamağa başlayacağım dostlar. Baxın dostlar, biz bu şəkildə deməli cədvəllə xəkkişlə çəkdik, 2 dənə xəkkiş çəkdik. Birində 0-dan 10-a qədər rəqəmləri oxun üzərində, o birində isə 0-dan 20-yə qədər oxun üzərində rəqəmləri qeyd elədik və ədəd oxu yazdıq ortalıqda. Deməli 2 dənə belə hazırlamışıq bu şəkildə. Baxın dostlar, bu şəkildə 2 ədəd hazırlamışıq. Nasıl, indi karandaşın ağzını aç. Karandaşın ağzını açırıq dostlar. Mənə ver. Deməli, baxın dostlar. Baxın. Bu şəkildə. Bir dəqiqə dayan. Nasıl, bir dəqiqə dayan. Onun birini mən eləyəcəm dostlar. Birini isə onun üst formasında nazil eləyəcək. Sonra mən bunu eləyəcəm. Təkcə rəqəmlərə toxunmuruq ki, çünki bilirik ki, bulamazdırlar. Yaxılır deyə rəqəmlər görünməz ola bilər. Yəni, səliqəsiz alınır. Buna görə də dostlar, oxun içərisini rəngləyirik diqqətlə. Baxın. Səliqəli şəkildə oxun içərisini rəngləyirik. Qırağa çıxmadan. Nazlı da rəngləyir. Baxın, görürsünüz dostlar. Nazlı da rəngləyir. Oxun biri hazırdır artıq. Digər oxa keçirik. Baxın. Çox şəkli, çəlgəli şəkildə və diqqətli eləyirik ki, zəhmətimiz qədər getməsin. Hə, Nazlı? Bizim artıq sabah riyaziyyat fənninə ədəd oxularımız hazırdır. İnşallah ki, müəlliməmiz də bəyənir. Baxaq dostlar, Nazlı da baxın, rəngləyir. Sonra dostlar, baxın burada ən
Vacib isə, baxın, burada xət var, Nazlı. Onu verərsən, ana eləyər sən üçün. Çünki ola bilsin ki, xətdə əyrəsi olsun. Belə. Biz özümüz sarı kart seçdik ki, sarı kağız seçdik ki, dostlar. Bildiyiniz kimi, Nazlı bunun ağzını bağla, zəhmət olmasın. Baxın dostlar, ədəd oxumuzun biri hazırdır bu şəkildə. Görürsünüz. İndi Nazlı çəkir. Görək Nazlı necə alındıracaq. Yavaş yavaş Nazlı, tələsmədən, səlgəl şəkildə. Aferin sənə. Baxın. Baxın dostlar. Görürsünüz, bu da Nazlı'nın ədəd oxudu. Biraz xəttə səlgəsizlik var, amma Nazlı da yetərin qədər yaşına uyğun olaraq yaxşı düzəltdi. Biraz oxu səlgəsiz edib, amma bunu da biz düzəldək Nazlı üçün. Axı Nazlı hələ balacadır. Buna görə də bunun ağzını bağla, Nazlı qalıb qurmasın. Bunu da bağla. Baxın dostlar, ikimizin də hazırladığı ədəd oxları hazırdır. Əlində tut Nazlı, dostlarımız görsünlər. Bir-birlərini oxşuyorlar. Biz iki dənə düzəltdik, birini Nazlı hazırladı. Hə, arxasına çıxır, bu olmalıdır. Birini də ana hazırladı.